Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Avqustun 4-də Qarabağdakı erməni separatçılarının açdığı atəş nəticəsində şəhid olan Anar Kazımovun anası Səyyarə Kazımova bir qədər əvvəl Şəmkirin Qaracəmirli kəndində dünyasını dəyişib. Şəhid anasının ötən gün halının pisləşdiyi xəstəxanaya aparıldığı bildirilir. Səyyarə Kazımovanın bir qədər əvvəl Şəmkir rayonunun Qaracəmirli kəndində dünyasını dəyişdiyi vurğulanır.